Hər vaxtınız xeyirli olsun. Dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərində AF yaşayış kompleksinin tam yaxınlığında 7 nömrəli məktəbin arxa tərəfində bu cür 3 otaqlı, kupçalı, tam sənədi hamısı kupçalı olan 3 otaqlı həyət evimizi çəkib təqdim edirik. Kombi aparatı, radiatorları hamısı qoyulub, hazırdır. Padvalı da var burada. Sadəcə olaraq padvalı burada əşyalarla yığıblar. Nəmişlik qəti burada yoxdur. Yəni hündür bir ərazidədir. Gəl 4, burada da ki bir də 5 daş kürsüdədir. Evimizin bütün dəmir barmaqlıqla, pəncərələrin qarşısı dəmir barmaqlıqlarla qoyulub. Bura giriş hissəsidir. Koridor hissəsi. Qardaş. Burada mətbəx hissəsidir burada. Mətbəx mebeli yığılıb hazır. Yenidir. Hər bir şey pərdələrinə qədər, lüstrlarına qədər hamısı evin qoyulub. Tam yaşayışa hazır olan bir evdir. Bura zal hissəsidir. Belə bir geniş, hardasa 22-23 kvadratlıq zalı da var. Lüstrunu da çək. Bax, belə bir gözəl lüstru da var. Ürək şəkilli. Az təminatlı ailələr üçün münasibdir. Alıb bunu kirayə verməyə də münasibdir. Əsas sənəd odur ki, kupçalıdır. Kupça oldu. Bura onun bir yataq otağıdır. Geniş bir yataq otağıdır. Burada uşaqlar üçün nəzərdə tutulmuş, gəl bura. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Lüstruna qədər, hər bir şeyinə qədər yenidir. Qiyməti 76 min manat. Qiymətə bax, 76 min manat. Gəl. Sanitar qovşağında bütün aksesuarlar qoyulub. Xırdalan şəhəri Ağ Park yaşayış kompleksinin tam yaxınlığında 7 nömrəli məktəbin arxa küçəsində evimiz yerləşir. Sənəd kupça, qiymət 76 min. Real müştəri olarsa gəlsin söhbət edək. Kanalımıza abunə olun. Videonu bəyən. Ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Sağ olun, minnətdarım bizə.